Media işçilərinin Kəlbəcərdə Minaya düşərək şəhid olması ilə bağlı Litvanın Azərbaycandakı səfirliyə başsağlığı verib. Başsağlığı diplomatik nümayəndəliyin Twitter səhifəsində yayılıb. Azərbaycanın Kəlbəcər rayonunda 2 jurnalistin Minaya düşərək həlak olması ilə bağlı xəbərlər bizi kədərləndirdi. Onların ailələrinə başsağlığı diləyirik. Fransanın Azərbaycandakı səfiri Zakari Grosta Azertac İnformasiya Agentliyinin müxbiri Məhərrəm İbrahimovun və Azərbaycan Dövlət Televiziyasının operatoru Cəbuşovun Kəlbəcər rayonunda Minaya düşərək həlak olması ilə bağlı başsağlığı verib. Diplomat bu barədə öz Twitter səhifəsində yazıb. Siraj Cəbuşov və Məhərrəm İbrahimovun Kəlbəcərdə Minaya düşməsi nəticəsində həlak olmaları xəbəri məni çox kədərləndirdi. Onların yaxınlarına başsağlığı verirəm. Qeyd edək ki, bu gün səhər saat 11-addələrində xidməti vəzifələrinin icrası ilə əlaqədar işdən azad edilən Kəlbəcə rayonuna ezam olan AZTV-nin və Azertacın əməkdaşlarının olduğu Kamaz markalı sərnişin avtomobilinin rayonun Susuzluq kəndi istiqamətində hərəkətdə olarkən tank əleyhinə minaya düşməsi nəticəsində 3 nəfər həlak olub, 4 nəfər isə yaralanıb.